Siyasi partiya sədrlərinin işğaldan azad olunmuş ərazilərə səfəri başlayıb. Partiya sədrləri işğaldan azad edilmiş Ağdam və digər ərazilərə baş çəkəcək. Erməni vəhşi nəticəsində viran qalmış kənd və şəhərlərdəki vəziyyətlə tanış olacaqlar. Səfər Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyətlə əlaqədar şöbəsinin təşkilatçılığı ilə həyata keçirilir. Özüm onu hazırlamışam ki, erməni vəhşiliklərinin nəticələrini görüm. Və bir daha olan necə deyirlər, mənə sübut olunsun ki, ermənilər necə vəhşidirlər, Azərbaycanı nə günə qoyublar, işğal olunmuş torpaqları və bir də azadlıq nəfəsini hiss eləyim. Həm şükür eləyirsən ki, bu günlər nəsib oldu, nəyin necə olmağına nasil olmayaraq, həm də təəssüf hissi ilə deyirsən ki, itirilmiş illər var, ömür var, dünyasını dəyişmiş insanlarımız var, o günləri, bu günü görməyənlərimiz var. Çox qarışıq hisslərdir. Axırıncı dəfə 91-ci ilin sonları getmişəm ora Ağdama. Amma mənim üçün fərqi yoxdur. O qurban olduğumuz öz torpağımızdır, daşımızdır. Lap xaraba da qalsa, amma yenə də daşımızdır. Fərqi yoxdur bu. Yəni onun hər qarışı, hər deyək ki, əzilən, parça-parça olan torpağı, minalanan torpağı da bizim vətənimizdir və o vətənimizdən də biz imtina etmirik və 30 ildə də yalnız bunun təbliğatını apardıq ki, Qarabağ Azərbaycandır nida işarəsi. Bu səfər daha çox rəmzi xarakter daşıyır. Biz müxalifət olaraq hakimiyyətə Qarabağ müharibəsi zamanı tam dəstəyimizi ifadə etdik və bu səfər də həmin o həmrəyli ifadəsinin sadəcə olaraq rəmzi davamıdır. Bir var televizorda görəsən, mütəal olaraq prosesə baxasan, izləyəsən, bir də var ayağın o torpağa dəyə. Ayağın o torpağa dəyəndə gözün Qarabağlara baxanda çox ağır hisslərin təbii ki təsiratında olacağını güman edirəm. Əlbəttə bir sarsıntı gözləyir. Bir sarsıntı gözləyir. Amma mən gözləyirəm bizi həm də aparsınlar deməli Mədli kəndinə, Pənah xanın qalasına, Şahbulaq bulağının üstünə. O bulaq ki, 100 illərdir, 1000 illərdir bir yerdən çay kimi çıxır. Onu azaltma mümkün deyil, o yerindədir. O dağ da yerindədir və Pənah xanın qalası da yerindədir. Hər halda 27 ildən, 28 ildən sonra ora ayaq qoymaq özü həm xoş bir hisslə yanaşı, dəhşətli ağır bir şeydir. O xarabalıqları görmüşük. O xarabalıqlar bizim gözümüzdə Ağdam elə olmayıb. Ağdam Qarabağın qalasıydı. Və bəlkə Şuşa alınanda mənən sınmışdıqsa, Ağdam alınanda artıq qalanın uçulduğunu gördük. İndi o qalaya gedirik. İşğaldan azad olmuş bu ərazilərdə Azərbaycan ordusunun şücaətdə qələbəsini görməyə gedirəm. Onun izlərini axtarmağa gedirəm. Yağmalanmış torpağımıza sahib olmağa gedirəm. Orada görmək istəyirəm ki, torpağı necə qorumaq lazımdır. Gələcəkdə hər bir siyasi bir partiya bir örnək olsun ki, necə əziyyətlərlə biz o qələbəni qazanmışıq. Gözümüzlə görməyimiz daha xeyirli olar, daha faydalı olar. Və artıq siyasi xadim kimi yox, siyasi insan kimi yox, hadisəni gözüylə görən şahid kimi biz beynəlxalq təşkilatlarda da, digər ölkələrin partiyalarından münasibətdə də çıxış edə bilərik. Erməni vəhşiliyini bir də nümayiş elətdiriblər. Biz bunu bilirik. Ancaq hər halda onu gedib bir də görmək. İndi siz getdiniz, gördünüz və çəkdiniz, göstərdiniz. Ancaq indi inşallah biz də görərik. Nə cür olmağına asıl olmayaraq, həsrətini çəkdiyimiz torpaqlara gedirik və burada zəhmət olan hər bir insana hər an ürəyimizdə böyük ehtiram var, minnətdarlıq var. Sağ olsun. Əksər partiya sədrlərinin və təmsilçilərinin yer aldığı heyətə Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə əlaqələr şöbəsinin müdiri Ədalət Vəliyev rəhbərlik edir.